Qədir müəllim, deməli dediyiniz kimi bütün ev yıxan xanımların məlumatlarını toplamışam. Super. Ay! Nə oldu ay məcə? Ay, ola bəzətim, pis sürün nəfəs, sürün nəfəs verin mənə. Nə qarayım? Mən nə vaxt atam üçün darıxıram? Siz gəlin mənə ata qayğısı göstərirsiniz. Sara, olar sən məni adımdan çağırasan, Qədir deyəsən. Olar, indi atamı da öz adı ilə çağırırdım. Nəri, mən sənə sevgili olmaq istəyirəm. Qara yerə girəcəklər, Nəri. Sən verəcəksən isə. Bunun var. Hə də. Aynı imkanlı deyil bu. Qədir və Nərbala. Bazar günü 18:30-da Xəzərdə. Baş sponsor Berq Glukoza. Sponsorlar Ride Taxi. Paytaxt restoranı.